Bu kitabxana demək olar ki, bütün sahələrə aid olan, xüsusilə də hüquq, fəlsəfə, din, ədəbiyyat və bütövlükdə düşüncə həyatına aid ola biləcək elmi məlumatların zənginliyinə dayanan səyahət, xatirələr, bibliografiya sisteminə, statistik sistemə əsaslanan enstitopediya zənginliyi ilə dolu olan bir kitabxanadır. Bunu da neçə illərdir düzəltməyə çalışırıq. Hələ ki, kitabxana belə bir məsələdir ki, ömür boyu davam edəcəkdir. Ona görə tükənmir. Oxuyan suyu kimi nə qədər varsa, oxuyan varsa kitabxana da var. Burada bütün Sovet dövrünün, Rusiya, Türkiyə məkanının, başqa digər Avropa məkanlarının nə qədər enstitopediyaları var, Roma, Yunan həyatı ilə bağlı nə qədər araşdırma, tədqiqat, tarixi kitablar var. Hamısı burada öz əksini tapır. Bütün səyahət kitabları var, bütün bibliografiya kitabları var, xatirələr, hər bir düşüncə adamının xatirələri, onun həyatına aid olan bütün nüfuzlu nəşirlər burada yer alır. Sonra ədəbiyyat yaddaşı ustaların buraxdığı olur, bütün ciltləri burada var, fəlsəfəyə aid bütün nəşirlər burada var. Qədim əl yazmaları aid nə qədər Rusiya Şərqşünası Pensiyonu buraxdığı kitablar var, hamısı burada yer alırdı. Və müasir nəşirlər də çoxdur. Azərbaycan tarixi ilə bağlı bütün mənbələri əks etdirən kitablar var. 17-18-ci əsrin olan kitabları var. Məsələn, burada qalmış dərisindən hazırlanan bunlar hamısı salamat qalıb aşağıdakı kitablar. Bunlar hamısı 18-19-cu əsrin, 17-ci əsrin demək kitablarıdır. Azərbaycana aid bütün məlumatları bu kitabxanada tapmaq mümkündür. Və hər sahəyə aid, tarixlə bağlı ayrıcə bölümdədir, dinlə bağlı ayrıcə bölümdədir, fəlsəfə ilə bağlı ayrıcə bölümdədir. Və burada yaxşı tədqiqat işə aparmaq, yaxşı elmi fəaliyyəti heç yana çıxmadan həyata keçirmək imkanı olan bir kitabxanadır və bunu gələcəkdə genişləndirmə düşüncəsindəyik. Allah nəsib edəsə, ya daha böyük bir modeldə qurulacaq bura. Və təkmilləşir, get-gedə hamısı birdən eyni cür dizaynlı olmuyor. Artıqsa kitablar dizayn dəyişir. Qazım bəy, bu tamaşaçılarımızı bu kitabxanadan daha çox sizin səhhətiniz maraqlandırır. Necədir sağlıq? Səhhətim şükür Allah. Yaralar necədir? Ayaqda qala bilirsiniz. Ayaqda qala bilirəm, yeriyirəm, amma ayağımı hələ bükə bilmirəm. O da zamanla reabilitasiya ilə keçəcəkdir. Əsas çiyinimdə olan yaradır. O da ki, yenə də müəyyən bir müddətə. Amma sağ əlində bu. Sağ əlində. Yaradcılığa işə. Artıq yaradcılığı həll eləmişəm. Necə? Mən əslində təbiətcə solaxayam. Elə bir çoxuna da solaxay zərbələr vurduğuma görə məni yəni bu cür qarşılıq verib hədəfə çevirdilər. Amma solla artıq yazmağa vərdiş elədim. Elə yeni kitabımı da təzə tamamlayıram. 2-3 günə yetirəm. Biz gələndə bir kitab üzərində işləyirik. Həmən kitabı. Nədir kitab? Kitab demək, yeniləşən Azərbaycanlının düşüncə kitabı. Çox maraqlı bir kitab olacaqdır. Hər bir sahəyə aid, istər tarix, janr nədir? İstər janr belə düşüncə tezisləridir. Bu daha çox tariximizlə bağlı, mentalitetimizlə bağlı, üsullarımızla bağlı, bütöv Azərbaycanla bağlı, hansı ideyalarımız varsa mənim baxışlarım o mövzuda necə, düşüncəmiz necə olmalıdır. Və əslində biraz da çağırışlardır cəmiyyətə və bir də köhnə postulatların bir çoxunun demək, tənqid olunması və yeni bu istiqamətdə düşüncələrin ortaya qoyulması, şəxsiyyətlərə baxışdır. Məsələn, orada ayrıca bir Türkmənçay bölümü var. Mən Türkmənçay hadisəsinə fərqli bir rakustan bir baxış qoyuram. Məhəmməd Əmin Rəsulzadə bölümü var. Rəsulzadəyə necə qiymət verməliyik və necə tanımalıyıq var. Sonra bir sıra demək, xüsusilə mentalitetimizdə olan nöqsanların və natamamlıqların, Qarabağ məsələsinə baxışımız daha yeni model üzrə necə olmalıdır qələbədən sonraki dövrdə. Yəni, hamısını əhatə edən hər halda bir
düşünmək üçün, mübahisə üçün, müzakirə üçün əsas verən bir kitab olacaqdır və geniş oxucu auditoriyasını nəzərdə tutmuşam və yaxşı ki, demək, biraz bu vaxt tapa bildim. Elə onu əslində hamısını yaxşı ki deyirsən. Hamısını yataqda yazmışam. Fazıl bəy bu vəziyyətə bir də şükür eləyir. Əlbəttə insan şükür olmalıdır və bizi belə addımlarla qətiyan sındırmaq. Fazıl bəy, bu işin arxasında İranın olmasına dair iddialar, Xarici İşlər Nazirliyi dediyi MT-nin və digər qurumların ortaq bəyanatında səsləndi. Siz də demişsiniz bu barədə. Yəni istintaq işinin gedişatında bu ilkin iddialar versiyalar təsdiqləndi mi? Bu iddialar mənim fikrimcə əsaslıdır. Təbii ki, istintaq orqanlara gəldiyi nəticələri özləri cəmiyyətə açıqlayacaqlar. İndi hələ bu proses gedir, istintaq prosesi. Amma bu iddialar tamamilə əsaslıdır o baxımdan ki, cəmiyyətimiz də artıq burada bir tərəddüd yaşamadı. Çünki hər kəs görür ki, istiqamət haradan gəlir və hətta bununla bağlı hansısa bir həmən ittiham olunan tərəfdən hansısa bir üzrxahlıq da səslənmədi. Bunlar kimi deyirsiniz yəni? İlham. Yəni, rəsmi səviyyədə heç bir bu məsələdə ən azı bir keçmiş olsun, yaxud da hansısa bir mesajın verilməsi. Yəni, İran səfirliyi heç bir gəlir keçmə olmadı. Gəlir keçmə olmadı. Çox ümumiyyətlə, hər hansı bir şəkildə bir ölkədə terror baş verirsə, məsələn, qonşu ölkədə nəsə bir hadisə baş verəndə biz buna ən azı bir fikrimizi keçmiş olsun deyirik. Nəsə bir keçmiş olsun deyirdi, hansı ölkədə deyirdi? Bunu dedi Amerika, Böyük Britaniyanın səfirləri dedi, Türkiyə səfiri telefon açdı. Onlarla ölkənin səfirlərindən mesajlar gəldi. İrandan gəldi. Yəni, bunlar hamısı, yəni, həm də... İstintaqa siz yəqin buraxılırsınız da, özünüz də hüquqşünassınız, tanınmış. İstintaqın gedişini izləyirsiniz yəni ki. Yox, bu prosesləri... Yəni, nə məlumatlar var? Bizim bax indi tamaşaçılara, Altuluya, hansı bilgilər verilmiş? Həbs olunan, saxlanılan şəxslər... Sürqəst eləyən bax, tutulub da. Bəli, bunlar hamısı həbs olunub. İfadə verilib. İfadələr verilib, mən öz ifadəmi vermişəm. İndi sonraki istintaq hərəkətlərinin necə olduğu barədə, hələ ki, müalicəm getdiyinə görə mən çox bilgilənə bilmədim. Ya qaçmama verir. Yəni, mən yerək tam sağlam olam ki, istintaq orqanlarına gedən, baş çəkən, indi onlar mənim ifadəmi alırlar. Amma mənim ora gedib məsələlə maraqlanmam və başqa məsələlər üçün gərək fiziki imkanlarım yaransın ki, bunu edə bilim. Hələ ki, çıxa bilmirəm. Buna görə bir şey söyləyəmlər. Terror və sülqəst əməliyyatında, prosesində xarici ölkə vətəndaşı da var indiyə qədər. Həbs olunan yox, da istintaqı müəyyənləşdirilir. Yox, hamısı Azərbaycan vətəndaşlarıdır. Ona görə də hər hansı bir şəkildə belə bir bilgim yoxdur. Mən bilgim olan, yəni cəmiyyətə də informasiya verildi, Azərbaycan vətəndaşlarıdır. Yəni, adətə bu kimi məsələlərdə Azərbaycan vətəndaşlarından istifadə olunur. Çünki düşüncə olaraq, xarakteri olaraq öz ölkəsinin maraqlarını satmağa hazır olan təəssüf ki, müəyyən Azərbaycanlı demək, sayılan insanlar da var. Yəni, bunlar üçün başqa ölkədən gələn hansısa bir əmir öz dövlətinin vətəndaş olaraq yerinə yetirməli olduğu borcundan daha üstün sayılır və bu xəyanətkarlar da bu vətəni satmağa hazır olan insanların da sayı müəyyən dərəcədə Azərbaycanda var. Ona görə də Azərbaycan cəmiyyəti bu məsələdə olduqca həssas davranmalıdır. Hər kəsin inancı ola bilər, hər kəsin nəyəsə bağlı ola bilər, amma birinci inanc vətəndir, birinci inanc dövlətdir. Bundan kənara hansısa bir bəhanə edirsən ki, mən kənardan tapşırıq alıram, onu icra edəməliyəm, bunun adı vətənə xəyanətdir. Yəni, bunun adı erməni ilə bir səngərdə olmaqdır. Bunun adı İranlı ilə bir səngərdə olmaqdır. Ona görə bunun başqa adı yoxdur. Və o baxımdan da insanlar da bu hadisədən sonra məncə silkələnməlidirlər. Sakitcə öz inancını geyib hər kəs davam eləsin, amma başqa ölkənin marağına xidmət eləyən satqın vətən xaini obrazında olmaq onların nəsillərini bütövlükdə töhmət altında saxlayacaq. El obalarını töhmət altında saxlayacaq, çünki bu dövlət bizə əmanətdir. Yaxşısı ilə, pisi ilə, narazı olduğunuz səviyyədə belə, rahat olmağının səviyyədə belə bu dövlət var ki, Qarabağ ala bilmişik də. Bu dövlət olmayanda
gücdə olmayanda biz hara erməni ilə, nə bilim, İranla, Rusla başa gələ bilərik? Yəni, yaxşı pis bir dövlət varsa bunu qorumalıyıq ki, problemlərimizi həll eləyək. Ondan sonra mən indi orada elə belə ifadə işlətmirəm. Dövlət özü bir nemətdir. Birinci bu neməti tanıyın, dərk eləyin. Sonra gəlin bu nemətdə hansı payımız var. Yəni bu nemətin mövcudluğu üçün hər kəs fədakarlıq eləsin. Sonra ondan sonra oradan payımızı istəyək. Ona görə də dövlət olmayan nə qədər insanlar var. Bu Güney Azərbaycanda bizdən də zəkacı ağıllı, bizdən də irəli, minlərlə insan var. Amma bir dövlət olmayanda sınıq, salxaq, demək öz ideallarını gerçəkləşdirməyən yüzlərlə insan Avropaya səfərlənib, Amerika səfərlənib. Bunlar elə çok belə şükür, sıradan insan deyil ki, onlar üçün de, onlar üçün də bir məbəddir ki, indi siz təsəvvür edin, bir Azərbaycanlının adiləşdirdiyi Azərbaycan dövləti onlar üçün nə qədər müqəddəs bir şeydir. Onlar bu dövlətə özlərinin bir bəlkə də o qızıl alma deyə, o göydən düşən alma kimi baxdığı, göydən düşən bir alma kimi baxdığı bir möcüzə kimi baxırlar ki, bu dövlətimiz yaxşı var. Yəni o baxımdan da onların duyğuları ilə baxanda bugün vətəndaşı olduğumuz bu dövlətin dəyərini daha çox bilməli olacaq. Ona görə də hesab edirəm ki, yəni bu hadisələr biraz cəmiyyətimizi həqiqətən silkələməlidir. Bizlər hamımız fani, bugün gələrik, sabah gedərik, kimin hökmü ilə kimsə ölməz, kimsə qalmaz. Allah bir alın yazısı yazıbsa ondan bilinəcək ki, kim harda, hansı məqamda dünyadan gedəcəkdir. Amma bizim də çalışdığımız odur ki, mövcud olduğumuz sürədə problemləri az saxlayaq bizdən sonra nəslə. Yəni, indi baxın, Qarabağda problemi az saxlamaq savaşını veririk. Yəni, orada olan yüzlərlə insan şəhid oldu, amma onlar nə əldə elədilər? Problemi azaltdılar, millətin problemini azaltdılar öz şəhadəti ilə, öz qaziliyi ilə. İndi biz də bir hansısa bir məkanda özümüzə görə bir səngərdə isə və mübarizəni aparıqsa, o problemi azaldacaq işləri görməli. Kimi kitabla, kimi media ilə, siz hamınız da bu mediada həmən fədakarlığı eləyirsiniz. Yaxud da kimsə bir müəllim kimi bir auditoriyada, kimsə bir əskər kimi, kimsə bir tutaq ki, nəqliyyatda, harada olmağından asılmayaraq bir fayda verməyi düşünürsə, bunu azaltmağa çalışırsa ki, gələcək nəsillərin yükü azalsın, onda bir xoşbəxt Azərbaycan qurulacaq da. O baxımdan da yəni biz kompleks, daha dərinlə dövlətin nə olduğunu anlatmalıyıq cəmiyyətimizə. Onda insanlar artıq belə ucuz variantlarda öz ölkəsini satmayacaqlar. Öz ölkəsinin dəyərlərini başqa dəyərlərə dəyişməyəcəklər. Yəni onu İrandan gələn bir tapşırıqla. Əlbəttə, yaxud hansısa bir ölkədən gələn tapşırıq. Bir siz əlbəttə tək İrandan kimisə vurmaq, kimisə İrandan söhbət etmirik. Eyni şey Rusiyadan da gedir, eyni şey başqa ölkələrdən də gedir. Yəni öz dövlətin əsas sənin üçün dəyərdir. Bunu qorumalısan. Bunu sən deyək ki, axı nəslinə sən bu işlərin arxasında duran adamlar öz nəslinizə nə ad qoyub gedəcəksiniz? Ad qoyacaqsınız ki, mən vətənə xəyanət eləmişəm. Sabah bu nəslin övladları bu yükü necə daşıyacaqlar? Ya, hər bir insanın ayrıca bir məsuliyyəti var. Axı, nəsil qarşısında, kənd qarşısında, şəhər qarşısında, ölkə qarşısında, insanlıq qarşısında. Bu məsuliyyətdən artıq uzaqlaşmaq imkanın yoxdur. Ona görə bu məsələlər hesab edirəm ki, cəmiyyəti səfərbər almalıdır. Artıq hamı biraz mənim problemim deyil deyə düşünərək özünü kənara çəkməməlidir. Bir yaxşı bir söz var, Hötenin bir sözüdür. Deyir ki, alimlər tənbəlliyindən, yoxsullar da məsuliyyətsizliyindən intihama çəkiləcəklər. Yəni ki, alim də bir durğun bir baxırsa ki, prosesə ki, mənə nə dəxli, titulumu almışam, yerimdə oturmuşam, amma cahillərin sayı çoxalanda birinci alimi öldürür. Yəni, demə, sən çalışmalısan ki, sənin sayın çoxalsın, sən diktə eləyəsən. Ta kimsə gəlib avtomatla bizə öz iradəsini diktə eləməsin. Cəmiyyəti ağıllı, düşüncəli insanlar yönləndirsinlər. Cəhalətlə yüklənmiş insanlar yönləndirməsinlər. Onu yönləndirənlər bu xalqın yaddaşında kim qalır? 19-cu əsrdə minlərlə bizim nadanımız, zahilimiz var. Molla İbrahim Xəlil Kimyacərdən tutmuş, Hacı Qarıya qədər yüzlərlə. Qalan kimdir? Axundov qalır da.
Qalan kim? Üzeyir bəy qalır, şey, Mirzə Cəlil qalır, Rəssuadə qalır. Amma bir tane o cahillər xatırlayan var mı? Hansı qəbir sandıqda yatırlar, xatırlayan var mı? Heç öz yatırmaları, nəslinin, şəcərlərinin davamçıları da xatırlayan. Rəssuadə Ankara'da yatır, elə bir hamının içində yatır. Amma məzarı hamının içindədir. Yəni, söhbət ondan gelir ki, xalq bu dəyərlərin müəyyən dərəcədə təftişini aparmalıdır ki, mən hansı cinahdayam? Elə bütün cəmiyyətimizin üzvləri də bu təftişi aparmalıdır da, hansı cinahda olmalarını özləri üçün müəyyən eləməlidirlər. Bu vacib şərt. Bu hadisə sizə nə göstərdi? Bu hadisə, çoğunluğu... Bəli, millətin çoğunluğu əslində dövlətin qorunması, dövlətin təhlükəsizliyi instinktini daşıyan bir məsuliyyətə sahibdir. Sadəcə bilirsiniz, biraz həm də çox görünmək lazımdır. Az görünəndə cəsarətlənirlər. Az görünəndə fikirləşirlər ki, bizim... Bu hadisədən sonra kimlər cəsarətləndi, kimlər... Mən hesab edirəm ki, məsələn, mən gözlədiyimə... Azaldıq mı yəni? Yox, əslində, bu çoxaldıq və siz baxın, mediada elə jurnalistlər ortaya çıxdılar. Elə demək, bizim xalq artistləri, başqa ziyalılar, yazarlar içində elə cəsur sinəsini qabağa verib, məsuliyyətini dərk edərək, mövqe ortaya koydular ki, bu çoxluğu gördülər. Yəni bu cahil çoxluğu görməyəndə öz cəhalətini əlində tutduğu artıq o xəncəri öz başına yox, sən başına indirəcəkdir. Hacı bəy. Ya budur problemin kökü. Güney Azərbaycandan siz ziyarətə gəldilər. Bizim dostlarımız. Bu ziyarət sizə necə təsir edir? Əslində biz elə Azərbaycanın güneyi və quzeyi problemi üzərində fəaliyyət göstərmirik. Çünki hər bir dünyada yaşayan Azərbaycanlı elə mən həmişə bir söz deyirəm. Deyirəm, bütöv Azərbaycandan öncə bütöv Azərbaycanlını yaratmalıyıq. Yəni Azərbaycanlı özü daxilən bütövləşməlidir ki, ərazicə bütövlük olmur. Ərazi elə ola bilər ki, dünyanın konjekturu elədir ki, bu əraziyə sənin millətin yaşaya bilər, bunu heç girə bilməzsən, coğrafiyanı dəyişə bilməzsən. Amma coğrafiyasız bütövləşən bir xalq olanda, artıq sənin bir dövlət çatısı altında olmasan belə, bir ideya, bir ideal altında birləşmə potensialını ortaya qoyarsan. Artıq burada hansısa bir səs gələndə, orada o səsə dəstək verə biləcək, daha böyük bir izdihamı, səsi görəcəksin. Ona görə də biz güneydən olan qardaşlarımızın, dünyada yaşayan bütün Azərbaycanlıların məhz Azərbaycan dövlətinə həssaslığını artırmalıyıq. Yəni bu həssaslığı daha da gücləndirməliyik ki, bu bizim isnat nöqtəmizdir. Arximet deyirdi, mənə bir isnat nöqtə. Azərbaycan dövləti bugün dünya Azərbaycanlılarının dünyanı və özlərini dəyişdirmək üçün bir istinad nöqtəsidir. O nöqtəyə dayanandan sonra artıq biz çox şeyləri yaxşı mənədə dəyişə bilərik. Ona görə də biz oradakı qardaşlarımızın da hüquqlarının, haqlarının qorunması üçün yenə də mübarizəmizi davam etdirməliyik. Və bu kimi məsələlər bizdən əvvəl də, bizdən sonra da adlı, adsız çox sayda insanlar olub ki, həyatlarını qurban veriblər. Bizim elədiklərimiz olan qarşısında çox kiçik bir zərrədir. Amma bütövlükdə biz bu missiyanı davam etdirməliyik ki, bu ölkənin gələcəyinə, bu millətin gələcəyinə az problem saxlayaq. Hər kəs, hər nəsil özünə aid ola biləcək kiçicik bir fədakarlıq eləsə, gələcək nəsillərin yükü xeyli azalmış olacaq. Məsələn, bizdən sonra gələn nəslin artıq uşaq yükü yoxdur. Uşağın azad olunması yükü yoxdur. Bundan böyük bir yükü götürmüşük çiynindən, bu nəslin o ağırlığı götürmüşük. Amma bizim çiynimizdə o yük var idi. Demək, bu ardıcıl varislikdir. Bu varislikdə biz elə eləməliyik ki, verdiyimiz, qoyduğumuz miras salamat mirası olsun və daha öz kiçik həndələrimizdə məşğul olan bir xalqdan dünya problemləri ilə məşğul ola biləcək gücə sahib, iradiyə sahib bir xalqa çevirilək. Əsas hədəfimiz bu olmalıdır. Öz daxili içimizdə olan kiçik hədəflərlə uğraşmamalıyıq. Bunun üçün də problemləri azaltmalıyıq. Və bu günlərdə bizə bu cür qəstlərdə, bu cür Azərbaycana qarşı təşkilat yaradırlar, içəridə təxribat yaradırlar. Hamısı nədir? Hamısı erməni ilə əlbir şəkildə Qarabağdan diqqətimizi ayırıb, öz içimizdə
bununla mübarizə aparmağa yönəltməkdir. Amma bu təkcə İran məsələsi deyil, bu erməni ilə birlikdə düşünülmüş plandır, beynəlxalq bir plandır. Necə eləyə Azərbaycan öz içində məşğul olsun? Ordunu, hərbini, xüsusi xidmət orqanlarını öz içimizdəki problemə yönəldək. Halbuki biz Qarabağa yönəlməliyik. Ona görə də öz içimizdə bunu necə ortadan qaldırır? Ancaq vətəndaşların həssaslığı ilə. Vətəndaş artıq hər biri həm xüsusi xidmət orqanı rolunu yerinə yetirməlidir, həm hüquq mühafizə orqanı yerinə yetirməlidir və düşmənin təxribatına qarşı artıq bilir ki, qonşusunda, yaxınında, çevrəsində məhz bu satqınlığa hazır ola biləcək, vətəni satmağa hazır ola biləcək, din pərdəsi altında gizlənmiş, nə bilim, elmi titul altında gizlənmiş, müxtəlif adlar altında gizlənmiş ünsürlərin qarşısına hər kəs artıq çıxanda o burada yaşamağa, burada təbliğat aparmağa imkan tapmayacaq. Əsas məsələ budur məncə. Çox təşəkkürlər Fazıl bəy. Mən təşəkkür edirəm. Hoş gəlmisiniz. Çox sevindim ki, elə yaxşı bir söhbətləşməmiz oldu. İnşallah yaxın zamanlarda da sıralara qoşulub. Əslində indi müasir dövrdə sıraya qoşulmaq üçün heç evdən çıxmağa da çox imkan gərək yoxdur. Elə texnologiyadan istifadə edərək elə bir yerdəyik. Amma fiziki cəhətdən də inşallah bir yerdə davam edəcək. Çox sağ olun bu yaralı halınızda. Xeyli yorduq sizi. Sağ olun. İstərsəniz